Salam, hörmətli tamaşaçılar. Bugün 22 iyul bizim günümüzdür. Həyatını sözə, qələmə, xəbərə bağlayanların günüdür. Bundan tam 149 il öncə böyük mütəfəkkir Həsən bəy Zərdabinin açdığı yolda yürüyənlərin, yəni mətbuat işçilərinin günüdür. Hörmətli tamaşaçılar, xəbərlərin saat 12 buraxılışını izləyirsiniz. Əvvəlcan dostlarımızı izləyək, sonra xəbərlərimizə keçid alaq. Azərbaycanda milli mətbuatın yaranmasından 149 il ötür. Əlamətlər tarixdə ikinci qlobal media forumuna yekun vurulacaq. Müzakirələr və təqdimatlar haqqında Şuşaya birbaşa bağlantıdan biləcəksiniz. 180 ilin ən isti yayı. Rekord istilərin səbəbi nədir? Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden seçki yarışından çəkildiyini elan etsə də, istefa vermək niyyətində deyil. Bəs demokratlar Trumpın qarşısına kimi çıxaracaq? ASTV Xəbər Vaşinqtonda cavab axtardı. İndi isə daha ətraflı. Bəli, 149 il öncə 1875-ci il iyulun 22-sində dövrünün maarifçilik hərəkatının görkəmli nümayəndələrindən olan Həsən bəy Zərdabinin Əkinci qəzetinin nəşrə başlaması ilə Azərbaycan milli mətbuatının əsası qoyulub. Cəmi 56 nömrəsi çıxan qəzet Azərbaycan jurnalistikasının bayraqdarına çevrilib. Sonrakı illərdə görkəmli ziyalılar tərəfindən nəşr edilən Ziya, İrşad, Molla Nəsrəddin kimi qəzet və jurnallar Əkinçinin yolunu davam etdirib. 1990-cı illərin ikinci yarısından başlayaraq Azərbaycan mətbuatı yeni inkişaf mərhələsinə qədəm qoyub. Heç təsadüfü deyil ki, müstəqillik dövründə Azərbaycan mətbuatı ilə bağlı ilk fərmanı Ulu Öndər Heydər Əliyev imzalayıb. Çünki o, sözə, mətbuata, jurnalistlərə böyük qiymət verirdi. Ümummilli liderin 1998-ci il 6 avqust tarixli sərəncamı ilə Azərbaycanda senzura ləğv olunub. Azad medianı inkişaf etdirmək, mətbuatın maddi-texniki bazasını möhkəmləndirmək, jurnalistlərin sosial-iqtisadi vəziyyətini yaxşılaşdırmaq Prezident İlham Əliyevin siyasətinin də əsas istiqamətlərindən birini təşkil edir. Azərbaycanda jurnalistika ən nüfuzlu sahələrdən biri kimi ölkəmizin inkişafında əhəmiyyətli rol oynayır. Gününüz mübarək, əziz həmkarlar. Bugün Milli Mətbuat günündə Şuşada 2-ci qlobal media forumuna yekun vurulur. İyulun 20-sində start götürən tədbirin sonuncu günündə Fransız kolonializminin təkamülü, siyasi və konstitusional tədqiqat adlı hesabat təqdim olunacaq. 50-yə yaxın ölkədən 150-dən çox xarici qonaq və 82 media qurumunun qatıldığı tədbir haqqında ətraflı hazırda Şuşada olan əməkdaşımız Vəfa Seyidova birbaşa bağlantıda bizə məlumat verəcək. Buyurun, Vəfa, eşidirik sizi. Bəli, Şuşadan yenidən sizi xoş gördük. Bugün Qlobal Şuşa Media Forumunun 3-cü işçi günündəyik və bugün də ötən gün olduğu kimi sesiyalarla başladı. Birinci sesiyan artıq sonuncu dəqiqələridir, bitmək üzrədir panel sesiyası. Belə ki, bu sesiya süni intellektin reallığa, media və dezinformasiyaya təsiri, media savadlığının təşviqi adlanır. Belə ki, məhz süni intellektin mediaya, dezinformasiyaya verdiyi zərərlə bağlı, media sahəsində ümumiyyətlə verdiyi zərərlə bağlı və dezinformasiyanın yaradılmasındakı təşviqatı ilə bağlı bir çox məsələlər müzakirə olundu və sahə üzrə mütəxəssislər öz fikirlərini bölüşdülər. Belə ki, bəli, gündəlik məişət həyatımızda süni intellekt nə qədər işimizi asanlaşdırsa da, amma bugün elə bir yerə gəlib çıxıb ki, texnologiya məhz dezinformasiyanın yaradılmasında artıq süni intellekt bir alətə çevrilib. Bu istiqamətdə istərdim müsahibim də danışsın, müəyyən qədər ondan da sualım var. Müsahibim isə ötən gün panel sesiyalarının çıxışçılarından biri olandı. Maraidi, hi. I wonder the artificial intelligence printed the media and including media and to the all section almost. And there is a thin line the between media or and artificial intelligence, and I would like to know, where is the limit for that?
Now nobody knows till now what is the limit for the artificial intelligence. It's growing very fast. For the media, also for the media, it's growing very fast, and we don't know till what extent we can use it, and is it bad or good. Now technology is very important and useful in for media in general. It makes our work easier and better. We use it, for example, in debunking fake news or helping us, not totally depending on technology, but it's helping, making our work easier in fighting fake news, detecting the fake news, for example, or disinformation or misinformation. It helps us in editing the news and summarize the content in translation, but still we are realizing that using artificial intelligence cannot be out of control of a human being, because it has a cultural bias or a content bias. Most of the content that the language model or artificial intelligence taking as a source is not written in our language. For example, when you talk about Karabakh, internationally, most of the content written about the region is a Western content. It's coming from like different countries, not originally from Azerbaijan. So that's why when the language model or artificial intelligence try to generate a content, it will be biased from a different perspective, not from your country, for example. Yes, we believe in diversity, we need a different perspective, but it's biased for a people thinking or analyzing about Azerbaijan from another world. So it's useful, but we have to explore it. If you don't explore it, discover it. How is useful it is, what are the limits, what are the dangers of using the artificial intelligence, we will be out of the race. Thank you so much. Cənab Marayinin bildirdiyinə görə qeyd edir ki, artıq media sahəsi də daxil olmaqla bir çox sahədə süni intellektin limiti hardadır, bunu artıq bilmək mümkün deyil. Çünki bugün süni intellekt hər yerdədir. Mediada ən çox bu tekstləri redaktə edər, tərcümə edərkən lazım olur və buna görə də biz süni intellektdən tamamilə imtina edə bilmirik, amma süni intellektin dil vasitələri, yəni vasitələri, alətlərinə gəlincə, bax burada diqqətli olmaq lazımdır qeyd etdi və cənab Marayini məhz Qarabağ müharibəsindəki media xəbərlərini misal göstərdi. Qeyd etdi ki, məsələn, Qarabağ müharibəsində insanlar xəbərləri oxuyurdular, bilirdilər, amma bu birbaşa sizin öz dilinizdən götürülmədiyi üçün, yəni dünya mediasında olduğu üçün, məhz xəbərlərin içinə süni intellekt qarışdığı üçün tərcümə vasitəsilə bu da gətirib müəyyən qədər dezinformasiya gətirib çıxarırdı. Yəni, bəzən bu qəsdli formada olmasa da çox böyük qərəzə səbəb ola bilir və qərəz də özünü bir üzə verir. Cənab Maralinin çatdırdıqlarını mən sizə çatdırdım. Hələ ki, bu saata mənim çatdıracaqlarım bunlar idi. Çünki bir neçə dəqiqədən sonra ikinci panelimiz başlayacaq. İkinci panel isə iqlim hərəkatı və media mövzusunda olacaq. Onu da qeyd edək ki, Bakı Təşəbbüs qrupunun da az əvvəl bir tədbiri keçirildi və Fransanın neokolonialist siyasətinə qarşı orada təqdimat həyata keçirildi. Analitika bir məqalə dərc olunub, analitik məqalə dərc olunub daha doğrusu. Biz həmin məsələ ilə bağlı da ətraflı məlumatları sizə çatdıracaq. Çünki ASTV Xəbər komandasının məhz analitik məqalənin müəllifinə bir sualı oldu və cavabı da çox maraqlı idi. Həmin məlumatları ətraflı olaraq sizin diqqətinizə çatdıracaq, amma bu saatlıq mənim çatdıracaqlarım bunlar idi hələlik. Təşəkkür edirik, hörmətli tamaşaçılar. Xatırladım ki, Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Vəfa Seyidovaydı. Davam edirik. İndiyə qədər növbədən kənar parlament seçkiləri ilə əlaqədar 1048 nəfərin deputatlığa namizədliyi irəli sürülüb. Bu barədə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bildirib. Deputatlığa namizədliyi irəli sürülənlərdən 700 nəfərin namizədliyi təsdiqlənib. Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden növbəti prezident seçkilərindən namizədliyini geri götürdü. Dünya gündəmini təşkil edən xəbəri Amerika üzrə xüsusi müxbirimiz Nemət Tahiroğlu şərh edib izləyək. Amerika Birləşmiş Ştatlarında seçki kampaniyasının kritik məqamında COVID-ə yoluxmuş ABŞ prezidenti Joe Biden
fiziki təzyiqlə üzləşdiyi vaxtda həm də siyasi təzyiqlə üzləşdi. Belə ki, Biden Demokrat partiyadaşlarının narahatlıqlarını dinləyərək bir növdə Demokratlar partiyasından gələn təzyiqlər nəticəsində namizədliyini geri götürdüyünü elan etdi. Joe Biden prezident seçkisinə cəmi 4 ay qalmış namizədliyini geri götürdü. Bidenin Ağ Ev uğrunda mübarizədən çəkindirən nə oldu? Sosial media platformasında yazdığı şərhində Biden Amerikalılara müraciət edərək bildirib ki, sizin prezidentiniz olaraq xidmət etmək həyatımın ən şərəfli dövrü olub. Mən çəkilirəm və diqqətimi yalnız prezidentliyimin qalan dövrünə cəmləşdirmək istəyirəm. Lakin bir çoxları düşünür ki, Biden respublikaçı namizəd Donald Trump'la debatda uğradığı məğlubiyyətdən sonra demokratçı müttəfiqlərin təzyiqlərinə tab gətirə bilmədiyi üçün bu addım atmalı olub. Həmin debat zamanı Bidenin çaşqın və zəif görüntüləri onun fiziki və mental səhhəti haqda suallara yol açmışdı. Bidenin prezidentliyə namizədi də var. Belə ki, o, vice-prezident Kamala Harris'in namizədliyini dəstəklədiyini də açıqlayıb. Prezident Joseph Biden'in açıqlaması bir çox seçicilər tərəfindən də dəstək görüb. Düşünürəm ki, bu düzgün seçim idi. Onun yaşı və belə mühüm vəzifəni yerinə yetirmək qabiliyyəti ilə bağlı suallar var idi. Geri çəkilmək daha güclü bir namizədin noyabr ayında Donald Trump'ı məğlub etməsinə imkan verəcək. Bugün bu xəbəri ilk dəfə oxuduqda olduqca şok olduq. Belə bir böyük təzyiqdən sonra prezidentin bu yarışda davam edə biləcəyini gözləmirdik. Əslində, bu, indi demokratlar üçün olduqca yaxşı bir haldır. Demokratların sanki yenidən yarışa qoşulmasına imkan verildi. Önümüzdəki bir neçə ay ərzində nələrin baş verəcəyini görmək maraqlı olacaq. Biz Joe Biden'ın qərarını dəstəkləyirik. Düşünürəm ki, onun daha 4 il prezident kimi xidmət göstərmək üçün yaxşı imkan verməzdi. Biden qərarının təfərrüatları və səbəblərini açıqlamaq üçün bu həftənin sonunda xalqa müraciət edəcəyini deyib. Məsələyə respublikaçı namizəd, eks-prezident Donald Trump'ın reaksiyası isə maraqlı olub. Trump bildirib ki, Amerika Birləşmiş Ştatları tarixində ölkəsinə bu qədər zərər verən ikinci prezident olmayıb. Biden ABŞ-nin bugünə kimi hakimiyyətdə olmuş ən pis prezidentidir. Donald Trump iddia edir ki, əgər demokratlar namizəd kimi Kamala Harris'i seçərlərsə, ona qalib gəlmək daha asan olacaq. Bir sözlə, Biden artıq qərarını verdi. İndi hər kəs avqustun 19-da demokratların qurultayını səbirsizliklə gözləyir. Çünki məhz həmin qurultayda Trump'ın rəqibinin kim olacağına dair qərar veriləcək. Nemət Tahiroğlu, Vüsal Qaraca, Azərbaycan Televiziyasının Amerika Bürosu, Washington. Joseph Biden 4 il müddətində ölkəni Donald Trump administrasiyasını xarakterizə edən xaos, yalan və parçalanmadan qorudu. Bu fikirləri sabiq prezident Barack Obama namizədliyini geri götürən Biden haqqında açıqlamasında bildirib. Obama Bidenə prezidentliyi müddətində gördüyü işlərə görə təşəkkür edib. ABŞ Silahlı Qüvvələri Husilərin mövqeylərinə növbəti dəfə zərbələr endirib. Hücumların hədəfi Yəmənin Ənsarallah hərəkatının pilotsuz qayıqları olub. ABŞ Silahlı Qüvvələrinin mərkəzi komandanlığını yaydığı məlumata görə, Qırmızı dənizdə 4 pilotsuz qayıq vurulub. Açıqlamada deyilir ki, pilotsuz aparatlar ABŞ və koalisiya qüvvələri eləcə də regiondakı ticarət gəmiləri üçün birbaşa təhlükə törədib. Qəzzada müharibə 290 gündür davam edir. İsrail ordusu qaçqın düşərgələrinə zərbələr endirib. Bu arada Qəzzada atəşkəsin əldə olunması istiqamətində səylər də gündəmdədir. İsrail ordusu Qəzzanın cənubu və mərkəzinə növbəti dəfə zərbələr endirib. Bu barədə Əl Cəzirə telekanalı məlumat yayıb. Qeyd olunur ki, cənubda əsas hədəf Rəfah şəhəri, anklavın mərkəzində isə Maqazi və Nüseyrət qaçqın düşərgələri yaxınlığındakı ərazilər olub. Bir neçə nəfərin yaralandığı bildirilir. Əl Cəzirənin yaydığı məlumata görə son bir həftədə İsrail hərbçiləri Nüseyrət qaçqın düşərgəsinə 63 zərbə endirib. Hava hücumları nəticəsində 90-dan çox adam həlak olub, 250-dən artıq sakin yaralanıb. Ümumilikdə Qəzzada müharibə başlayandan həlak olan fələstinlilərin sayı 39 minə yaxınlaşıb. Onların əksəriyyəti qadınlar və uşaqlardır. Bu arada Qəzzada atəşkəs və İsrailli girovların azad edilməsi ilə bağlı razılıq əldə olunması istiqamətində səylər gündəmdədir. İsrail Qəzza ilə bağlı danışıqların davam etdirilməsi üçün iyulun 25-də Qətərə nümayəndə heyəti göndərmək qərarına gəlib.
Bu barədə Başnazirin ofisi məlumat yayıb. Açıqlamada deyilir ki, iyulun 21-də hökumət başçısı Binyamin Netanyahu İsrailli girovların azad edilməsi məsələsini danışıqlar heyətinin üzvləri və təhlükəsizlik rəsmiləri ilə müzakirə edib. Fərda Abbasova, ATV Xəbər. Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları ara vermir. Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata görə Ukraynaya məxsus 75 dron vurulub. Pilotsuz uçuş aparatlarının 47-si Rostov üzərində zərərsizləşdirilib. Ukrayna tərəfi isə Sumi vilayətinin Rusiya ordusu tərəfindən hücuma məruz qaldığını açıqlayıb. Vilayət hərbi administrasiyasının məlumatına görə sərhədyanı ərazilər və yaşayış məntəqələri atəşə tutulub. Nəticədə bir nəfər həlak olub, bir sakin isə yaralanıb. Çin və Filippin Cənubi Çin dənizindəki mübahisəli ərazi üzərində müvəqqəti razılaşmaya nail olublar. Manilada diplomatlar arasında razılıq əldə edilib. Filippin Çin tərəfini uçuş barədə əvvəlcədən xəbərdar edərsə, Çin Filippinə ərzaq daşımağa icazə verəcək. İyunun 17-sində Cənubi Çin dənizinin mübahisəli sularında Filippin və Çin gəmləri arasında yenidən gərginlik yaşanıb. Qarşıdurma zamanı Filippin hərbi dəniz qüvvələrinin bir neçə əməkdaşı yaralanıb. Filippin tərəfi Çini güc tətbiq etməkdə və daşınan materialları ələ keçirməkdə ittiham edib. Çin sahil mühafizəsi hadisəyə görə məsuliyyətin Filippin tərəfinin üzərinə düşdüyünü bildirib. Naftalanda çətənə kolu yetişdirən şəxslər saxlanılıblar. Polisin keçirdiyi tədbirlərlə Hikmət Məmişov və Natiq Qocayev istintaqa cəlb olunublar. Onlardan 42 ədəd çətənə kolu aşkarlanıb, faktla bağlı isə araşdırmalar davam etdirilir. Xırdalanda köməksiz vəziyyətdə qalan az yaşlı xilas edilib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Xırdalan şəhərində 5 yaşlı uşağın evdə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Xilas edicilər alpinist ləvazimatlarının köməyi ilə 11 mərtəbəli yaşayış binasının 10-cu mərtəbəsində yerləşən mənzilə eyvandan daxil olub, az yaşlını xilas ediblər. İyunda temperatur əvvəlki illərin istilik rekordlarını qırıb, ABŞ-nin Berkeley Earth təşkilatının məlumatına görə 63 ölkədə iyun ayında orta temperatur 1850-ci ildən bu yana qeydə alınan bütün istilik rekordlarını üstələyib. İstilik rekordlarının qırılmasının səbəblərindən biri El Niño fenomeni ilə bağlıdır. Bu, Hind və Sakit okeanda iqlim və hidroloji amillərin dünyanın bir çox yerlərində temperaturlara təsir edən şəkildə qarşılıqlı əlaqədə olduğu təkrarlanan hadisədir. Paris sazişinin məqsədlərindən biri istiləşməni orta göstəricidən 1,5 dərəcə yuxarı məhdudlaşdırmaqdır. Sonda qaynar xəttimizi xatırladıram 051-511-1956 nömrəsinə qarşılaşdığınız hadisə və mövzular barədə bizə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız sizlər üçün 24 saat aktivdir. Hələlik bizdən bu qədər əziz tamaşaçılar. ATV xəbəri izləməyə davam edin. Davam edin ki, dünyada və ölkədə baş verən ən son yeniliklərdən bir xəbər qalmayasınız. Sağ olun.